Ağstafa rayonunda Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğuna gedən yeni avtomobil yolunun inşasına start verilib. Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğuna gedən yeni avtomobil yolu başlanğıcını yerli əhəmiyyətli Ağstafa Poylu Gürcüstan Respublikası ilə Dövlət Sərhəddi Avtomobil yolunun 38-ci kilometrliyindən götürür. İkinci texniki dərəcəyə uyğun olaraq inşa edilən avtomobil yolunun uzunluğu 32 kilometr təşkil edir. Layihə çərçivəsində yolun torpaq yatağının eni 15 metr, asfalt beton örtüyünün isə 9 metr təşkil edir. Hazırda yeni yol boyu yararsız qrund qazılaraq çıxarılır, əvəzində yararlı çınqıl materialı tökülərək kipləşdirmə işləri aparılaraq yeni yol yatağı inşa edilir. Bundan başqa yolun reliefdən aşağı olan hissələrində torpaq yatağının qaldırılması üçün də işlər görülür. Yolun normativ eninin alınması üçün müəyyən hissələrdə qaya tipli suxurlar mexanizmlə kəsilərək yol yatağı genişləndirilir. Bu işlərə paralel olaraq yolun altındakı suların ötürülməsi üçün yeni su ötürücü boruların quraşdırılması, həmçinin digər süni qurğuların inşası da icra olunur. Təxminən 6-cı əsrə aid edilən Keşikçidağ Dövlət Tarix Mədəniyyət Qoruğunun turizm əhəmiyyəti nəzərə alınaraq və turistlərin bu abidəni ziyarət etməsini asanlaşdırmaq üçün inşa edilən yeni avtomobil yolu regionun potensial imkanlarının genişləndirilməsi və turizmin inkişafı baxımından önəmli rola malikdir. Layihənin reallaşması yeni turizm marşrutlarının yaranmasına da şərait yaradacaq. Bütün işler texnoloji ardıcılığa uyğun olarak yüksek keyfiyyatla Azerbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarət altında aparılır. İşlerin nəzərdə tutulmuş müddət ərzində icra olunaraq yekunlaşdırılması üçün tikinti sayesinde kifayet kadar güvə cəlb olunub.